bizumuz olacaq dünyanın kənd təsərrüfatı dünyanın kənd təsərrüfatı maddi istehsalın ən qədim və ən geniş yayılmış hissəsidir dünyanın bütün ölkələrində kənd təsərrüfatı az və ya çox dərəcədə inkişaf etmişdir ə, əsasən kənd təsərrüfatı daha çox inkişaf edib inkişafda olan ölkələrdə ə, kasıb ölkələrdə kənd təsərrüfatında çalışanlar daha çox olur varlı ölkələrdə isə yavaş-yavaş kənd təsərrüfatında çalışanlar azalır İndi başlayırıq kənd təsərrüfatının inkişafına təsir edən amillərdən. Bunlar hansı amillərdir? Bioloji amillər var, aqroiqlim var, torpaq ehtiatı var. Bioloji amillər məhsuldarlığın illər üzrə dəyişməsi. Məsələn, bir yerdə bir torpaqda çoxlu pambıq əkilirsə, həmin pambığın artıq məhsuldarlığı aşağı düşür. Ya ikinci ikinci dincə qoyulmalıdır, ya da başqa bir sahə əkilmə, məsələn, yem bitkiləri yonca əkilməlidir. Yəni bu bioloji amildir, torpağın özünün gücünə bağlıdır. İkincisi aqroiqlim şəraiti istehsalın mövsümlüyü. Əlbəttə ki, istehsal e, müəyyən e, deməli kənd təsərrifatının istehsalı müəyyən fəsildən asılı olur. Məsələn, Azərbaycanda e, ola bilər ki, dağlıq ərazilərdə e, dəmiyə olsun, düzən ərazilərdə suvarma. Yəni bu aqroiqlimdən baxır. Aqroiqlim şəraitinin hansı fəsildə, mövsümdə əlvəlişli olmağına baxır. Məsələn, dağlıq rayonlarda aqroqlim şəraiti yayda e, yüksək olduğuna görə yazda əkinçilik olur, qışda e, onlar əkmirlər. Ona görə də dağlıq ərazilər, dağlıq ərazilər bərabər olur dəmiyə, o da bərabər olur yazlıq. E, düzən ərazilər isə bərabər olur, e, deməli, suvarma, o da bərabərdir payızlıq. İndi gəldik torpaq ehtyatları, torpağın məhdudluğu və torpağın məhsuldarlığının fərqliliyi. Bu e, deməli Yeni Altın Səfqi kitabında olunub, qədim əkinçilik mərkəzləri qeyd olunub. Məsələn, birincisi Meksikanın cənubu, görürsüz bura. İkinci Peru zonasında. Burada bilirsiniz İnka imperiyası olur. Burada isə Maya və Azteklər. Üçüncü Aralıq dənizində. Dördüncüsü e, Efiopiya zonası, Abissina. Beşinci Ön Asiya, bizim zonalar. Altıncı Mərkəzi Asiyada, qədim adı Məvərənnehirdi. E, Amuderya və Sırderyan arasıdır əsasən. 7-ncisi Hindistandır, 8-ci Çindir. Bunlar qədim ipəkçilik, e, ipək yox, əkinçilik mərkəzidir. Qədim əkinçilik mərkəzi. İndi gəldik dəmiyə və suvarma əraziləri. Dünyanın bir çox ərazilərində e, suvarma olur, bə, e, bir çox ərazilərində dəmiyə olur. Məsələn, suvarma hardadır? Suvarma tropik iqlimə malik ərazilərdə ilboyu aparılır. Baxın, bu ərazilərdə ilboyu aparılır. Əsasən səhra və yarım səhradan söhbət gedir. Tropikin Yəni e, səhrada ola bilər, hansısa dəmi olsun, xeyr, ancaq su varma. Sonra e, su, subekvatoriyal iqlimə malik bax bu hissələr subekvatoriyal iqlimə malikdir. Subekvatoriyal iqlimə malik ərazilərdə suvarılır qış aylarında. Niyə? Ona görə ki, yay ayları rütubətli keçir, onsuz da yağış var. Ona görə də qış aylarında suvarılır subekvatoriyalda qış aylarında, yəni buralarda. E, sonra subtropik, məsələn, bu zonalarda isə, subtropik iqlim qorşağında isə qış ayları yağışlı keçdiyi üçün bunlar suvarılar yayda. O cümlədən Azərbaycan da bura daxil yay aylarında suvarır. Qalan mülayim enliklərdə isə mülayim ümumiyyətlə suvarma olmur, dəmiyə olur. Məsələn, bu zonların hamısı demək olar ki, dəmiyə. Deməli suvarma harda oldu? İl boyu suvarma oldu tropikdə, qışda suvarma oldu subekvatoriyalda, yayda suvarma oldu subtropik iqlimdə, daha çox Aralıq dənizində. Alternativ torpaqlar, kokopit və yaxud da buna substratlı əkinçilik də deyirlər, bir dəfədə miqə düşüb bu. Deməli, torpaq ehtiyatı bilirsiniz ki, tükənən və bərpa olunandır. Lakin insanların sayının getdikcə artması torpağa olan tələbatı da artırır. Beləliklə torpaq ehtiyatlarının strukturunda ümumi azalma baş verir və ona görə də keçirlər hidropon və kokopitə. Hidropon nədir? Baxın, gördüyünüz burada Hidroponun mənası budur ki, su ilə minerallarla zənginləşdirilmiş bir su mühiti olur. Bitkinin köklərini tərəvəzinin köklərini həmin suya qoyurlar və həmin suya da zənginləşdirilmiş minerallar tökülürlər. Necə bitki torpaqdan alırsa o mineralı, indi də sudan alır. Və o bu da olur hidropon. Hidroponun üstünlüyü bundan ibarət olur ki, ala qotları, bəzi qida deməli zərərverici o heyvanlar ki var, olar olmur. Burda olmur. Ona görə də bitkilərə müsbət təsir göstərir. Daha çox ərəb ölkələri baxın istifadə edilir. İsti və quru ölkələrdə hidroponadan əl bitkilər qida ilə zənginləşdirmək su mətində əkilir. Bəcəlmə dövründə isə su tələb olunmur. Belə şəraitdə alağ otları əmələ gəlir. Kokopit isə gördüyünüz buradır. Kokopit. Burda kərpiçdir. Bu kərpiçə oxşasa da, amma əslində kokos ağacının qabıqlarıdır. Bunları su vurandan sonra bunlar olur bildiyiniz adi e, torpaq. Yəni bu kokopit adlandırılır. Kokos ağacının e, deməli e, qabığından hazırlanır. Azərbaycanın bəzi rayonlarında əkinçiliyin bu növü istixanlara tətbiq edilir. Lakin torpaqsız əkinçilik hələ də yalnız tərəvəz və giləmeyvələ yetişdirməsində istifadə olunur. Yəni Azərbaycanda var olmaqla, lakin istixanalardadır və bir də daha çox Tərəvəz və giləmeyvələrin yetişdirilməsində istifadə olunur. Hələ məsələn taxıl, buğda hələ istifadə olunmur. Dünyanın torpaq fondu vacib bir bölmədir. Dünyanın torpaq fondu. Əvvəlcə dünyanın torpaq fonduna baxaq, sonra Azərbaycana baxaq. Ümumi dünyanın torpaq fondunun 37% kənd təsərrüfatına yararlıdır. Onun içərisində, bilirsiniz, kənd təsərrüfatının içərisində həm otlaqlar var, həm əkinçilik var. Yəni həm maldarlıq, həm əkinçilik var. 10% becərilir ümumi əkin üçün və 26% otlaqdır. Deməli ümumi olaraq otlaqlar daha çoxdur. 37 %-dən 10 eləyir 36. 1% də çoxüllü bağlardır, ən az torpaq. Deməli kənd təsərrifatına yararlı torpaqlar ümumi 37%dir. Becərilən 10%, otlaqlar 26%, çoxüllülər 1%. Meşələr 31.1% və so digər torpaqlar isə 31.5. Deməli meşə 31.5%, digər torpaqlar da 31.5%. Gəldik Azərbaycanın. Ümumi 55% kənd təsərrüfatına yararlıdır. Bunun 22% becərlidir, 30% otlaqdır, 36% çoxillilik bitki və bağların altında qalan torpaqlar hesab olunur və 11% meşədir, 32% yararsızdır. Azərbaycanda Burda da qeyd olunub, becərilən torpaq 10%, otlaq və biçənə 26, meşə və çöl 30.5, digər torpaqlar 31.5. Torpaq kadastrı, torpaq kadastrı torpağın bir növ e, hüquqi cəhətdən qiymətləndirilməsidir. Burda nələr var? Baxın. Torpaq daxilində torpaq sahələrinin hüquqlarının dövlət qeydiyyatını alır, onların kəmiyyət və keyfiyyət uçotunu aparır, e, torpaqları iqtisadi cəhtdən qiymətləndirir, onların məhsuldarlıq səviyyəsini müəyyən edir. Alınan məlumatların cəmi dövlətin torpaq kadastre hesab olunur. Torpaq kadastrı, e, daşınmaz əmlakın kadastrı və ünvan rejistri tərəfindən verilir. Bax bu vacibdir. Azərbaycan da torpaqlar hansılarla? Dövlətin torpaqları var, bələdiyyə torpaqları var, bir də xüsusi mülkiyyət var. Yəni insanların özünün torpağı. Deməli, torpaq kadastrında nələr oldu? Torpaq kadastrında kəmiyyət və keyfiyyət uçotu. Yəni bunun e, kəmiyyət budur ki, bunun ümumi sahəsi nə qədərdir. Keyfiyyət budur ki, otlaqdır, yoxsa daşlı kəsəylidir, münbitdir. Bunlar hamısı qeyd olunur. İqtisadi cəhətdən qiymətləndirilir, ondan məhsulun səviyyəsi müəyyən edilir. İndi gəldik aqroqlim ehtiyatlarına baxın. Yer kürəsinin aqroqlim ehtiyatları müxtəlifdir. Əvvəlcə aqroqlim mədduun haqqında məlumat verək. Aqroqlim 10 dərəcə C temperaturdan yüksə 10 dərəcə C temperaturdan yüksək temperaturların cəmidir. Yəni elə bitkilər var ki, bunlar 10 dərəcə C-dən daha çox istiləyən tələbçidirlər. Eləsi var ki, daha az aqroiqlimə. Aqroiqlimin də içərisində bir neçə 5 dənə deməli əlamət var. Demək, burada yazılıb 10 dərəcə C-dən yuxarı olmasıdır əsas aqroiqlim göstəricisi. Yer kürəsində əkinçiliyin coğrafiyası üç növbədə aqroiqlimi əhatələrinin paylanmasından asılıdır. O həm də şəkərli bitkilərdə şəkərin, yağlı bitkilərdə yağın, ot bitkilərində zülalın miqdarına təsir edir. Yəni biz bir bitki e, becərmək istəyiriksə müəyyən bir ərazidə Həmin o ərazinin aqroiqlim şəraitinə baxmalıyıq. Yəni 5 dənə əlamətə baxmalıyıq ki, bizim yetişdirimiz bitki nədir? Məsələn, əgər banandırsa. E, banandırsa, məsəl üçün baxırıq, 10 dərəcə C-dən yüksəldir yoxsa yox. 2-ci bitkilərin inkişafını təmin edən günəş işığı var yoxsa yox. 3-üncü yağış yağır yoxsa yox, vegetasiya dövrü, yə, boyatma dövründə. Qar örtüyünün qalınlığı nə qədərdir? Ola bilər ki, daha qalındır. Çünki biz bananı torpağa keçəcəyik axı. Qalın olanda onda ziyan vuracaq. Məsəl üçün banan bananında indi mən şaxtalı günlərin sayıda şaxta çox olsa, avtomatik olaraq bitkilə zihandır. Burada da qeyd olunub, çəltiyin bəcərilməsi üçün ümumi 394500. Görürsüz, çəltik daha çox alqroqlimə tələbkardı. 1 ilə 39 dərəcə siz temperatur olmalıdı. Kartof biraz azalır. Ümmetlə agrogilimin azalması deyəndə biz ekvatordan qütblərə doğru düzürük. Yəni 3904500 çəltik idi, 1903300 e, kartofdu, buğda, gördüyünüz kimi 1600, 2000 idi. Şəkər çuğunduru isə 2400, 3700 temperatur tələb olunur. Şəkər çuğunduruna 2400, 3700. Deməli çəltik oldu 3904500, kartof 1903300, buğda ən az 1600 2000, şəkər çuğundur 2400 3700. Burda da e, baxın qeyd olunub ekvatoriyal zonalar. Ki verirsiz, ekvatoriyal zonalarda, yəni tropiklər arasında 8000 dərəcə səsinə yüksəyidir. Ondan sonra baxın bu zonada daha çox subtropik zonalar, belə demək mümkünsə, 4000 8000-dir burada qeyd olunub. Sonra mülayim qurşağın cənubu e, 2000 4000-dir, şimalı artıq 1000 2000-dir. Sonra gedir yuxarıya doğru e, 400 min və 400dən aktiklər 400dən də aşağı. Bu da olur aqroiqlim ehtiyatları. Deməli aqroiqlim ehtiyatları ilə yaxşı təmin olunmuş ölkələr e, bunlardır: Hindistan, Meksika, İndoneziya, Braziliya, Avstraliya, Nord Amerika ölkələri və Afrika. E, orta dərəcədə təmin olunma, olunmuş Almaniya, Ukrayna, Fransa, Belarus, Niderland, Rusiya. Aşağı təmin olunmuş Finlandiya, Norveç, Kanada, İsveç, Islandiya və Rusiyanın şimal və şərqi. Baq göstərdim, bunu tapmaq əslində asan testlərdir. Bu da 9-cu sinif dərsliyində qeyd olunub. Pambıq və çay üçün, bir də banan üçün 4000, yəni bu tropiklər arasında becərilir. Ona görə 4000, 8000. Sonra şəkər çuğunduru, kətan və buğda üçün bir də çay həm də e, subtropikdə də becərilir. Ona görə burada 2000, 4000 və şəkər çuğunduru və buğda buğda ümumiyyətlə ən az aqroqlimə maliş bir e, bitkidir çünki buğdanı e, bütün yer kürəsi əkib və aparıblar harda yaşayıblarsa ora. Həmin o iqlimdə uyğunlaşdırıblar çünki çörək məsələsi var ortada. Ona görə də buğda demək olar ki hər iqlimə maliş yerdə bitir. İndi gəldi kənd təsərrüfatı ilə məşğul olanlar. Məsələn, e, yer kürəsində ən çox kənd təsərrüfatı ilə məşğul olur ən kasıb ölkələr. Gördüyünüz kimi 80-94% arası e, bura Nigerdir, Mauritaniya, bura Mali idi, bura Burkina Faso, Niger, Çad, Mar, Efiopiya, Eritreya, e, Angola, sonra bu Şərqi Afrika, Madagaskar vəsə filə də Əfqanistan, Papoa Yeni Gine ən kasıb ölkələr. Daha çoxdur. Avropa ölkələri isə məsələn Şimal Amerika, Avropa ölkələrinə desə azdı bunu tapmaq asandır. Əslində İsraildə bir adam 92 adamı kənd təsərrüfatı məhsulu ilə təmin eləyir. Abşu da 79 adam, bir adam 79 adamı. Rusiyada 15, Çində 4. Bir də İsrailin məlumat verim ki, İsrail Arava səhrasında böyük bir əkinçilik təsərrüfatı yaradıb. Arava səhrasını cənnətə çevirib İsrail. İndi burada kənd təsərrüfatının ən çox olduğu ölkələr, burada baxırıq ki, Çindir. 4 dənə ölkədir. Ən, ən çox baxın Çin, Hindistan, ABŞ, e, Braziliya. Sadəcə olaraq Çin Hindistanda ümumi həcmi çoxdur, amma adam başına düşən həcmi azdır. E, ABŞ Braziliya da ümumi çoxdur, amma adam başına düşən də çoxdur. Çünki bunların əhalisi daha az, e, hətta əhalisi çox olduğuna görə adam başına düşən həcmi azdır. Sonra çoxlar var. Məsələn, Rusiya var, e, İngiltərə var, Fransa var, Almaniya var, İtaliya var, Türkiyə var, Meksika var, çoxların içərisində İndoneziya var. Sonra da ortalar var ki, məsələn, Argentina, Avstraliya, sonra e, Tayland, Koreya, Yaponiya bunlar ortadır. E, Yunanıstan. Əsas çoxlar budur ki, Çin, Hindistan ən çoxlar, ən çox. Çin, Hindistan və ABŞ, Braziliya. Yaşıl inqilab. Yaşıl inqilab 1930-cu illərə qədər e, yer kürəsində belə idi ki, e, əgər e, hava şəraiti yaxşı olsa, quraqlıq olmasa, belə yaxşı yağış yağsa bitkilər məhsuldar olurdu. Və beləliklə insanlar daha çox məhsul götürürdü. Yəni bir sözlə bunların ümidi 1930-cu ilə qədər ancaq göylərə idi. Səmal necə olacaqsa, vəziyyətdə ocuq olacaq. Ondan sonra insanlar oturub fikirləşdilər ki, biz göylərdən demə ümumiyyətlə nicat ummamalıyıq. Yəni yağışdan, günəş şığığından, nə bilim qardan özümüz nəsə eləməliyik. 1930-cu ildə ABŞ, Kanada və Böyük Britaniya kənd təsərrüfatında yaşıl inqilab dövri başladı. Yaşıl inqilab budur ki, bunlar artıq e, yüksək məhsuldarlığa malik taxıl sortları becərməyə başladılar. Aqroqri aqrotexniki qaydalara tətbiq etdilər. Suvarılan sahələri genişləndirdilər. Gübrələr və zərərvericilərə qarşı dərman preparatları istifadə olundu. Suvarmanın düzgün aparılmaması eyni zamanda yer altı suyun çiklənməsi, bataqlaşma torpağın aşağılaşdırılıb çıxarır. Yəni yaşıl inqilabın mənası budur ki, yaşıl inqilabın artıq məhsuldarlığı artırmaq lazımdır. Bu dövrə qədər 1930-cu ilə qədər belə yaşamamışıq biz, sərf yaşamışıq o mənada. Hal-hazırda yaşıl inqilab isə e, aiddir yeni sənayiləşmiş ölkələr, yəni Braziliya, Argentina, İndoneziya, Hindistan, Türkiyədə, yəni inkişafda olan ölkələrdədir yaşıl inqilab, inkişaf etmiş ölkələrdə deyil. Eh, bunlar Braziliya şəkər qamışı, qəhvə, Argentina taxıl, İndoneziya çəltik, təbii qalçuq. Deməli, Türkiyə taxıl, pambıq, tütün, çay, şəkər qamışı, çəltik isə Hindistan. Türkiyədə baxın pambıq var. Bunda qeyd. İndi gəldik biotehnologiya, genom məhsullar. Necə 1930-cu ildə insanlar anladılar ki, artıq kənd təsərrüfatını yüksəinchaflətdirməlidilər. 1980-ci ildə isə qərara gəldilər ki, Artıq yeni bir nəsə eləmək lazımdı. Bu da o idi ki, insanların sayı kəskin sürətlə artıb, Yer kürəsinin deməli öz imkanları insanları doyurmağa çatmır. Ona görə də nəsə eləmək lazımdı. Beləliklə biotehnologiya, GMO məhsullar Yer kürəsindəki aclıq problemini aradan qaldırdı. Məsələn, 100 il bundan öncə bütün dünyanın əsas problemi aclıq idi. Yəni insanların Ə, səhərdən axşama qədər ən vacib çalışdığı o idi ki, doysunlar. Yəni problem buydu. İndi isə problemlər daha çox karyera, çox pul qazanma, yəni heç kim ə, aclıq problemi çəkmir. İndi yəni, Afrikanın bəzi ölkələrindən çıxmaqla, o da onlar da yavaş-yavaş deməli ə, öz yolunu qaydır. Yəni bir sözlə, bir sözlə əvvəllər insanlar aclıqdan ölürdülərsə, indi daha çox toxluqdan və köklükdən ölürlər. Ən çox insanlar köklükdən və piylənmədən ölə bu da toxluq demək idi. Yəni çox yeyib ki belə olub. Yəni bunun da əsas məqsəs əsas belə deyəsə səbəb, çobbu gümodudur. Yəni bir sözlə bəşəriyyəti xilas edən bir yaşıl inqilab sonra da gəmodudur. Gəmo məhsullarının mənası budur ki, təbi şərayitdən asıllığı azaltmaq lazımdır. Məsələn, ə, bir pomidor, orqanik pomidor bağda bitən 2 gün qalırsa, GMO həmin pomidor 1 həftə 12 günə qədər qalır. Bunun da səbəbi həmin GMO e, pomidorun geni dəyişdirilir. Yəni həmin genlik vurmurlar, qalan hər şey qalır yerində. Sadcə olaraq onun davamlılığını artırmaq üçün başqa gen vururlar. Bu da gen mühəndisliyi sahəsinin bir inqilabıdır. 1980-ci illərdən bioteknologiya inqilab dövrü başlayır. Əsas məqsədi bitkilərin təbii şəraitə asılılığını azaltmaqdır. İndi hal-hazırda 2 istiqamət var ə birisiz, biri GMO, biri də organikdir. İndi GMO nədir? Yeni orqanizmlər yaradılır. Həmin orqanizmlər quraqlığa davamlı olurlar, şaxtaya, zərərvericilərə, xəstəliklərə quraqlığa davamlı olurlar. Belə məhsullar ilk dəfə 1983-cü ildə ABŞ-da soya, qarıqdalı xiyar, pambıq, kartof, pora və s. bitkilər üzərində aparılıb və onu da qeyd edirəm ki, GMO həm də quşçuluqda da tətbiq olunur. 1994-cü ildə isə bu məhsullar satışa çıxarılıb. Hazırda GMO məhsulların əkin sahəsi 2 dəfə ə daha doğrusu 36 dəfə artıb. Ümum olaraq dünyada GMO artır. Bu məlum məsələdir. GMO baxın artım var. Amma inkişaf etmiş ölkələrdə bir balaca azalma var. Bir balaca azalma var inkişaf etmiş ölkə. Amma ümumilik olaraq yenə də inkişafda olan ölkələrə görə bu artır. İndi GMO məhsulları becərən ölkələr var, bir də idxal edən ölkə. Məsələn, becərən ölkələr Kanada, ABŞ, Meksika, Kolumbiya Braziliya, Argentina, bu öl ölkələr becərir. Sonra Çar, Sudan, Çin, Hindistan, Avstraliya, Pakistan bunlar becərir. İspaniyada, Ruminiyada təmsilidir. Amma bu ölkələr isə, yəni Rusiya, Avropanın əksər ölkələri, Cənub-Şərq Asiyanın məsələn Tayland, e, sonra Papoya Yeni Gine, Yaponiya bunlar idxal edirlər, yəni alırlar GMO məhsullarını. Organik məsələ, organik bildiyiniz heç bir deməli kimyəvi maddədən istifadə olunmayan, geni dəyişdirilməyən məhsullardır. Bunlara aid olan əlamətlərə baxaq. Bunlara süni gübrələr, peştidisit kimyəvi maddələr istifadə olunmur. Növbəli əkin sistemi tətbiq edilir. Gübrə kimi nə verilir? Tollantı mal peyni. Bunların məhsuldarlığı çox aşağı olur. Bunlar deməli daha çox becərlənməsi üçün daha çox vəsait tələb edilir və e, ekoloji cəhətdən də təmiz olur və baha olur. Məsələn, bir broyler təsəvvürlüdür, bir də kənd düzəsi. Əlbəttə ki, kənd düzəsi e, həm e, bahadır, həm bu məhsuldarlığı aşağıdır broylərə baxanda. Həm bunu beləcərmək çətindir. Sonra e, kənd düzəsinin e, deməli böyüdəndə buna daha çox e, süni gübrələr vəsait indi məsəl üçün düzdən danışdıq e, bitki olsun, süni gübrələr vermirlər pestisit və kimyəvi maddələrdən istifadə olunmur. Ona görə organik adlanır. Avropa İttifaqına daxil olan ölkələrdə 1990-ci illərdən etibarən əhalinin sağlam qidayla təmin olunmasına organik əkinçilikdən istifadə olunur. Ən çox organik əkinçilikdən Almaniya və Avstriya fərqlənir. Növbəti istehlak və ant tipli kənd təsərrüfatı. Kənd təsərrüfatı e, qaydələri ki, bütün dünya ölkələrində var. Lakin bəzi ölkələr ə e, bunun əmtəəliq formasını inkişaf elətdir. Bəziləri istehlak, bu nə deməkdir? Əmtəəliq istifadə istehlak budur ki, onlar təkcə özlərini yeməsi üçün yox, həm də dünyaya satmaq üçün istehsal edirlər. İstehlak isə yalnız öz tələbatlarını ödəmək üçündür. Xışlı kotanlı belə olur. Əmtəəli kənd təsərrüfatı intensiv, yəni yüksək məhsudiyyətə malik əkinçilik, yem bazasına əsaslanan intensiv evandarlıq, yəni əmtəənin əsas məqsədi intensivdir. Intensivin də mənası budur ki, əkin sahələrini genişləndirmirlər, heyvanların sayını artırmırlar, məhsuldarlığı artırırlar. Əmtənin mənası budur. Yəni intensiv olur. İsteylak tipli, tipli deyilse, ekstensiv olur. Yəni bunlar istəyirlər ki, torpaqların sayını artırsınlar, heyvanların sayını artırsınlar və beləliklə məhsula nail olsunlar və e, aqro biznes inkişaf edib e, əmtəlidir. Aqro biznes nədir? Aqro biznes bir dənə biznesin kənd təsərrüfatının biznesidir. Yəni təkcə burada e, yığılmadan və satılmadan söhbət getmir. Burada var məhsulun istehsalı. E, həmin onun emalı, özləri emal eləyirlər, özləri anbarlarda saxlayırlar, özləri daşıyırlar, satırlar. Maşın və gübrələr istehsal edirlər. Hər bir şey bu aqrobiznesin içində var. Ona görə də bunu deyirlər aqrobiznes təsərrüfatı e, və deməli bu da daha çox əm təhlik kənd təsərrüfatına aiddir. Yəni intensiv amma istəlaşdıq xışlı kötanlı əkinçilik genişlidir. Kənd təsərrüfatı bitkiləri, pambıq, daha çox dediyimiz kimi 4800000, daha doğrusu 8000000-dən yuxarı deməli bitki 4800000-də də əkilər, subtropik zonada 8000-dən yuxarıda da aqroqliməyə görə. Yəni bir çoxunda isti ölkələrdə becərilir. Çin, AB, Hindistan, Pakistan, Braziliya, Özbəkistan, Türkiyə, Misir. Yenə də Türkiyə pambıq var. Çay Hindistan, Çin, Şrilanka, Kenya Afrikada. Qəhvə Latin Amerikası, xüsusilə Braziliya, Kolumbiya, Efiopiya, Hindistan, Efiopiyanın vətəndir. Kakao vətəni Amerikadır. Çay, Demə, çayın də vətəni Çindir. Kodtu var. Daha çox Afrikanın qərb ölkələri, bu Nijeriya, Ghana, Kodtu və bu tərəf. Bir də Nigeriya, Latın Amerika ölkələri, qalçuq vətəni Odamerkadıdır, amma indi bu dəqiq İndoneziya, Malayziya seçilir. Cənub-Şərqi Asiyada xüsusilə Malayziya, Braziliya, kartofun vətəni e, Amerikadır. Peru hesab olunur. Səfələməyəmsə Çin, Rusiya, Hindistan, Aboş, Ukrayna, Poşa mülayim endişlərin daha çox bitkisidir. Çünki o vaxt Amerika gələnlər mülayim endişlərdən gəlirdilər və o gedib orada e, əkdilər. Ondan sonra da kartofun belə deyək ki ə öyrəştdirlər mülayim indi amma istənliklərdə də batat adlanan şirin kartof becərilir topillərdə. Çatan da mülayim zonalı bitkisidir. Rusiya, Polşa, Ukrayna, Belarus, Kanada, Qarğıdal da, Abuş, Argentina, Çar, Meksika. Ac ölkələr. Bir də Meksikanda bura aid yəni Abuş, Argentina, ac, ac ölkələr. Buğda. Buğda ə, əvvəl oxuyaq buğdadan sonra xəritəyə baxaq. Bitkiçiliyin yarısından çoxu taxılçılığın payına düşür. Yəni yer kürəsində Taxıl əkinləri, yəni taxıl deyəndə buğda, çeltik, qaraqdalı başa düşülür. Yerləşməsi insanların sıx məskunlaşdığı ərazilərdə üstünə düşür. Yəni düzdür, insanların da içində yerləşdirmirlər, amma insanların yaşadığı yerlərin yaxınlığında əkilir. ABŞ, Kanada, Avstraliya, Argentina, Fransa, Rusiya dünyanın ən böyük taxıl ixrac edənləridir. ABŞ, Kanada, Avstraliya, Argentina, Rusiya, Rusiya, Fransa. İndi baxaq görə hardan-hara satılır və bək buğda nədir, yumuşaq buğda nədir? Ə hardadır? Bək buğdadın vətəni Efiopiyadır, Abissina. Yumşaq buğdadın vətəni Qafqaz bölgəsidir. Bu da gəlir düşür Gürcüstan tərəfə, Qara dəniz sahilləri. Bunu bilmək lazımdır. Və buğda gördüyünüz kimi yer kürəsinin deməli olar ki, bütün qitələrdə əkilir. Antrakdan başqa ən amma ən çox məhsuldarlıq qara torpaqlar zonasında olur. Bir də Avstraliyanın taxıl qurşağında. Və dünyada buğda istehsalına görə birinci yerdə Çin gedir, gördüyünüz kimi, Çin. Və bunun da daşınması göstərilib. Abşu'dan Avropiya, Argentinadan Avropiya, Braziliyaya, sonra Abşu'dan həm də İran Körfəzi ölkələrinə, Avstraliyadan Çinə və s. Burada gəldik çältiyi, çälti daha çox cənub, cənub Şərqi Asiya ölkələrinin bir bitkisidir. Düyü mənasında və bu ölkələr həm çältiyi istehsal edirlər, həm də onu özləri istehlak edirlər. Burada da yazılıb çälti dünya əhalisinin yarısı üçün qida mənbəyidir. Ümumiyyətlə çälti buğdadan 2 dəfə az ə əkilir, amma çəltik məhsuldarlığı yuxarı olduğu üçün deməli e, ildə 2 dəfə məhsul verir və məhsuldarlığı yuxarı olduğu üçün demək olar ki, e, buğda ilə bunlar eyni miqdarda məhsul götürülür. Buna çəltik amma 1 dəfə az becərilir, amma məhsuldarlığı buğdadan eynidir. E, ona görə ki, ildə 2 dəfə becərilir və e, məhsuldardır. Harda əkilir? Daha çox rütubətli, isti sevər, əməşdumlu ə e, zonalar, əmək tutumlu bitkidir və rütubətli, isti və rütubətli musson zonalarında əkilir. Gördüyünüz kimi əsas istehlak rayonları da e, deməli dünya bazarına təltin az çıxardı, çünki onlar həm də özləri istehsali, həm də özləri istehlak edir, yeyirlər. Əsas ixrac ixracçıları Cənub-Şərq Asiya ölkələridir. Kartof. Kartof da çox mülayimənliyin vətənidir və o mülayimənliyin bitkisidir və vətəni də Amerikadır. Kartof Hindistanda da var, AB-də, Rusiya, Çin, Polşa. Ən çox kartof bu ölkələr becərir. Qarıqdalı. Dəyimiz kimi AB, Argentina, Meksikanın əsas bitkisidir qarıqdalı. Buzonlarda becədilir və Qara dəniz sahillərində də vardır. Deməli, qarıqdalı vətəni Amerikadır. Amma dünyanın bəzi ölkələri bu qarıqdalını ərzaq məhsulu kimi alırlar. Məsələn, kasıb ölkələr qarıqdalını yeyirlər özləri amma varlı ölçələri isə bunları daha çox quşlara verirlər. Yəni heyvandarlığıqda istifadə olunur. Ərzaq taxılı, bir də yem taxılı kimi. Ərzaq taxılı dediyimiz kimi inkişafda olan ölkələr, kəsib ölkələr, yem taxılı isə varlı ölkələrdə. ABŞ, Argentina çar, son son zamanlarda isə Qara dəniz sahələrində əkilir. Deməli şəkər çuğunduru, şəkər çuğunduru e, mülayim iqlimin bitkisidir. E, Çində Ümmetlə şəkər qalmışı və şəkər çuğunduru həm içində həm də abırşda var. Kanada da, İspaniya, sonra e, Fransa, Almaniya, Polşa, Ukrayna kimi ölkələrdə şəkər çuğunduru bəcərlir. Ümmetlə şəkər çuğunduru daxili bazar üçün nəzərdə tutulduğundan xarici ölkələrə satılmır. Yəni daxili üçün nəzərdə tutulur, dünya bazarına çıxarılmır. Çatan istehsalda mülayimənliklərin bitkisidir. Rusiya, Ukrayna, Belarus, Polşa kimi ölkələrdə. Şəkər qalmışı, şəkər qalmışı ə e, o da şəkər e, çuğunduru kimi e, istifadə olunur. Lakin şəkər çuğunduru dünya bazarına çıxarılmır. Yəni daxili iste istehlak üçün nəzərdə tutulub, amma şəkər qalmışı çıxarılır. Ən çox şəkər qalmışı becərən ölkələr Hindistandır, Braziliyadır, Meksika, Kubadır. Bu ölkələr, yəni e, görürsüz tropiklər arası ölkələr hesab olunur əsasən. Də, yəni tropik zonaya yaxın. Meksika, Kuba, Braziliya, Hindistan. İndi görə şəkər ə qamışı harda becərilir və nədir? Ümumiyyətlə şəkər qamışı dünyada şəkərin 60%-ni verir. Necə? Çältik, mülayim mussondur, rütubətli musson, musson zonalarında idi. Tropik musson şəkər qamışı deyilədi. Şəkər çuğunduru isə mülayim qurşağın ölkələrində istehsal edilir. Uzun və zeytinə görə aralıq dənizdə fərqlənir, bu da bildiyik. Pambıq və tütün. Pambıq daha çox isti endiklərin bitkisidir yenə də Çin, Hindistan, Özbək, Türkmən bunlar klassik pambıqaçan ölkələrdir. Sovet dövründən bəri deməli Afrikada Misir, Sudan, Nilin ətrafında, Braziliya, Peru, Peru diablrı dağlıq ölkədir, amma Perunun sahil tökən sahələri düzənlidir. Sonra Meksika və bir də Abş, bir də Pakistan da var. Burada Pakistanı unutmaq olmaz. Dünyanın ən böyük pambıq istehsalçılarından biridir. Burda da yazır ki, tropik enliiklərdə günəş şüalarının düşmə bucağının il boyu böyük və sütqə ərzində günəşli saatların miqdarının daha çox olması illik temperaturun yüksəlməsinə gətirib çıxarır və 20 dərəcə C ilə yüksək olması qiymətli bitki növlərinin becərilməsi üçün imkan verir. Gəldik tütün istehsalına. Tütün adı gələn tütün deyəndə birinci növbədə Kuba başa düşülür. Sonra Braziliya, Kolumbiya, Meksika, Abş, Türkiyə və də Bolqarıstan da bolqar tütünləri var çay istehsalı çay vətəni Çində daha çox mülayim enliklərdə becərilir, Çində elə. Sonra məsələn çay iki, iki cür dünyada bu bitkiyə ad verilir. Biri çay deyirlər. Bu çay bizim söz deyil. Bu çay Çinlilərin öz sözüdür və ruslar tərəfindən götürülüb Çinin belə deyə iki hissəsi, biri inglislər daxil olub, biri ruslar, yəni çay belə deyə əkin zonalarına Pərustlar həmin ərazini Çinin öz dilinə uyğun çay adlandırıb. İngilislər isə öz dillərinə, uyğun, yəni ingilis dilinə uyğun tea adlandırıb. Ona görə dünyada həm çay da deyirlər, həm tea deyirlər. Çay ruslardan yayılıb, tea isə ingilislərdən. Hindistan var, Şrilanka, Seylon adası adlandırılıb. Seylondakı biz birlik çay markasıdır. Sonra bu da İndoneziya, rütubətli bölgələrdə, Kenya çay əkir Afrikada, Türkiyə, Gürcüstan o da məşhur çay ölkələrində, Azərbaycanda isə Lənkəran zonası. Burada isə jut istehsalıdır. Qaydaq yenə. Deməli, jut istehsalı daha çox Hindistan, Çin, Pakistanda deməli, jut da bir toxuculuqda istifadə olunan bir bitkidir. Daha çox cənub-şərqi Asiya ölkələrində kakao. Kakao'nun vətəni Amerikadır, lakin bu dəqiqə Afrikanın qərb ölkələri daha çox bunu istifadə edirlər. Məsələn, Kamerun, Nijeriya, Ghana, Kodtu var. Daha çox belə deyək, dəniz sahilı regionlara meyl edir. Meksika, sonra indi Latin Amerikasının bəzi ölkələrdə ən çox bunlar əslində. Hazırda kakao əkilirlər. Meksika, deməli Kolumbiya, Braziliya bunlar. İndi burada gəldik qəhvə. Qəhvənin vətəni demək Efiopiyadır və hal-hazırda Latin Amerika ölkələri, daha çox Hindistan da becərir bəzi kənd təsərrüfatı bitkilərinin istehsalı birinci yer ton ölçülər. Məsələn, üzümə görə İtaliya birincidir. Zeytuuna görə İspaniya birincidir. Fındığa görə Türkiyə, Portuqal və limona görə Abş, banana görə deməli Braziliya, təbi ki, kalsuka görə İndoneziya, amma kalsukun vətəni Amerika hesab olunur. Arax və çaya görə isə İndoneziya birincidir. Burada bir tapşırıq var. Bu tapşırıq ikinci videoda var. Ə birinci gördüyünüz bax məsəl arıcılıq ən çox arıcılıq çəmən zonalar bax bu zonalar arıcılığın məskənidir. Qoyunçuluq baxın düzə bir az aşağı tərəflərdə qoyunçuluq. Çox da meylli olmaq, yəni buralar çox beylidir artıq. Qoyunlar üçün belə yer, maldarlığı gördüyünüz kimi fermə şəraitində y, əkin sahələri, bax bu əkin sahələrin bildirir. Görürsüz burada əkin sahələri var. E, deməli 4D meşə sahəsindəki C bəndidir.